Şey deməli, biz danışırıq təsərrüfatın sahə quruluşu. Ümumiyyətlə, siz bilirsiniz ki, iqtisadiyyat bölgüsü min illər ərzində formalaşaraq, müasir dövrdə daha da təkmilləşmişdir. Hazırda iqtisadiyyatda bilirsiniz, 4 sektor bölünür, 4 sektor fərqləndirilir. Birinci sektor nədir? Birinci sektor insanların təbiətdən istifadə etdikləri sahələrə əhatə edir. Yəni, söhbət nədən gedir? Bu sahələrə mineral resurs dediyimiz faydalı qazıntılar, hasilat, torpaqdan istifadə edən kənd təsərrüfatı və bioloji ehtiyatlardan istifadə edən meşə, yəni odunçağın tədarükü daxildir. Bir də təkrarlayıram, mineral xammalların hasilatı, kənd təsərrüfatı və meşə tədarükü. Bunlar birinci sektorun tərkib hissəsidir. Yoldaşlar, faydalı qazıntıların hasilatı mineral ehtiyatların mövcudluğundan birbaşa asılıdır. Dünyada hasil olunan mineral xammallar arasında ən çox neft, təbii qaz, daş kömür, qara metallurgiya üçün dəmir filizi, əlvan metallurgiya üçün boksit, mis, qalay, qiymətli əlvanlar üçün qızıl, habelə, qiymətli daşlar, almaz, fosforit və s. üstünlük təşkil edir. Əkinçilik və heyvandarlığı birləşdirən kənd təsərrüfatı və meşe sənayesinde olan ağac tədarükü de esasen təbii şəraitdən asılıdır. Bir de deyirik, əkinçilikdə, heyvandarlıqda ve meşe sənayesi için lazım olan ağac tədarükü de təbii şəraitdən asılıdır. Mesela, səhralarda ağac tədarük edə bilməzsiniz. Mesela, bu mənada yadda saxlayın. Olaşar, biz yazı ikinci sektor. Burada söhbət nədən gelir? İkinci sektorda esas mesela ondan ibarətdir ki, elde edilen ehtiyatların emalı prosesi gedəcək ikinci sektorda. Bu sektora daha çox energetika. Eyni zamanda biz bu sektorda deyəcəyik metallurgiya. Bir də təkrarlayıram. Energetika, metallurgiya, maşın qayırma, kimya, meşə, yüngül və yeyinti sənaye sahələri daxildir. Bir də təkrarlayıram ki, ikinci sektor birinci sektorun əldə etdiyi ehtiyatların emalını həyata keçirir. Bu sektor özü energetika, bura elektrik enerjisi istehsalı və yanacaq xammallarının, yəni xammal resursunun hasilatı aiddir. Metallurgiya, metalların hasilatı, onların saflaşdırılması və əridilməsi aiddir. Maşın qayırma müxtəlif növ avadanlıqların istehsalı aiddir. Və kimya sənayesi, belə deyək, tükənən mineral resursları süni materiallarla əvəzləyən sahə hesab olunur və yüngül yeyinti sənaye sahələri daxil. Ulaşar, energetika nədir? Energetikanın əsasını yanacaq hasilatı, elektrik enerjisinin əldə edilməsi və bu iki əldə olunmuş göstəricinin istehlakçıya çatdırılmasını əhatə edən sahədir. Enerjinin istehsalı olmadan, yadda saxlayın, digər sahələrin inkişaf etməsi mümkün deyil. Çünki enerji olmasa heç bir avadanlıq, heç bir texnika, heç bir zavod fabrik işləyə bilməz. Energetika təsərrüfatı iki yerə bölündü. Yanacaq, faydalı qazıntıların hasilatı da emalı. Bunların tərkibində neft və təbii qaz, daş kömür və qonur kömür, yanar şiş və torfun hasilatı aiddir. Elektroenergetika isə biz deyəcəyik nədir bu? Elektrik enerjisinin istehsalı və onların istehlakçılara çatdırılması. Onların tərkibində İES, yəni istilik elektrik stansiyaları, SES, yəni su elektrik stansiyaları, AES, yəni atom elektrik stansiyaları və Helios, yəni günəş elektrik stansiyaları, GES, qabarma elektrik stansiyaları, KES, külək elektrik stansiyaları və GEOS, geotermal elektrik stansiyaları. Maşın qayırma, ikinci sektorun əsasını təşkil edən sahələrdən biri. Bura maşın, cihaz və digər növ mexanizmlərin hazırlandığı sahədir. Maşın qayırmanı digər sahələri avadanlıqlarla təmin etməsinə görə fərqləndirəcək. Bu sahənin inkişaf səviyyəsi həm də ölkənin iqtisadi gücünü əks etdirir. Çünki bu sahənin inkişafı olduqca çətin bir prosesdir. Maşın qayırma özü üç hissəyə bölünür. Ağır maşın qayırma. Bura nə aiddir? Energetika maşın qayırması, yəni elektrik enerjisi istehsalı üçün lazım olan avadanlıqlar. Dağ mədən maşın qayırması, faydalı qazıntının hasilatı üçün lazım olan avadanlıqlar. Yol tikinti və sənaye avadanlıqları istehsalı. Bunlar oldu ağır maşın qayırma. Ümumi maşın qayırma, bura nələr aiddir? Gözəl yoldaşlar, ümumi maşın qayırmada biz sizlə danışacağıq, yadda saxlayın. Nəqliyyat maşın qayırması.
Bura avtomobildi, qatardı, hava nəqliyyatı üçün təyyarədir və s. Kənd təsərrüfatı maşın qayırması, bura yerin şumlanması, gübrələnməsi, bitkilərin əkim və biçilməsi üçün lazım olan texnologiyalar aiddir və dəzgah qayırma. Dəqiq maşın qayırma dediyimiz sahələr isə dəqiq dediyimiz sahələr. Elektrotexnika sahələri, cihaz qayırma sahələri, robot qayırma sahələri və elektron hesablayıcı maşınların istehsalı aiddir. Elektron hesablayıcı maşınlar. Yolaşar metallurgiya nədir? Metallurgiya. Filizlərin saflaşdırılması, əridilməsi. Ən sonda da ərildikdən sonra prokata çevrilməsi proseslərini həyata keçirən sahə metallurgiyadır. Metallurgiya özü maşın qayırma məhsullarının istehsalı üçün lazım olan metal xammalının emal olunduğu sahədir. Metallurgiya xammalının emal olunub müəyyən bir hissəyə salınması isə əlbəttə ki, son məhsulu yarım fabrikat kimi maşın qayırmada istifadə etməyə imkan verir. Əgər belə deyək, maşın qayırmanın tələbatı olmasaydı, metallurgiyada bu qədər yüksək sürətlə inkişaf edə bilməzdi. Dolayısıyla metallurgiyada, yəni ikinci sektorun tərkibində olan metallurgiyada iki yerə bölünəcək. Ağır metallara, üzr istəyirəm, əlvan metallar, qara metallar. İndi gəldik nəyə? Əlvan metalların özlərində məxsus funksiyaları var. Birincisi, ağır əlvan metallar. Söhbət nədən gedir? Misdən, qalaydan və sinkdən. Ağır əlvan metalların tərkibində filizin tərkibi çox kasıbdır. Onların ilkin emal prosesi, saflaşdırması xammal mənbəyində həyata keçirilir ki, daşıma sərfəli gəlsin. Amma yüngül metallar, alüminyum, maqneziumdan söhbət gedir əlvan metallardan. Onlar nisbətən zəngin olduğu üçün onların daşınması o qədər də əlverişsiz belə deyə hesab olunmur. Qismən daşımaya yararlı olur. Amma bunların belə deyim saflaşdırılması küllü miqdarda elektrik enerjisi tələb olunur. Burada yəni yüngül metallarda alüminyumun və maqneziumun belə deyək əlvan metalının hazırlanmasında saflaşdırma, metalın əridilməsi və prokat istehsalı idi. Qara metallurgiya isə konkretdir. Dəmir, manqan və xrom. Bunlar sıfır xammal mənbəyidir. Kimya sənayesi ikinci sektorun digər sahələrindən biri hesab olunur. Yolaşır, kimya sənayesinin funksiyasını nədir dedik? Kimya sənayesinin funksiyası təbii ehtiyatları əvəzləyən süni materialların istehsalına aiddir. Və siz bilirsiniz ki, müasir dövrdə kimya sənayesinin rolu artıb. Yolaşır. Elm və texnikanın inkişaf etməsi həmçinin istehsala tətbiq olunması ilə əlaqədardır. Kimya sənayesi çox sahəlidir. Bura birinci növbədə nədən danışacaq? Mədən kimyası. Dolaşar mədən kimyasına əsasən xammal lazımdır. Xammal olmasa mədən kimyası inkişaf elətdirilə bilməz. Bura duzun, kükürdün, fosforit və apatitin hasılatı aiddir. Əsas kimya. Əsas kimyaya əsasən xammalın və tələbat rayonlarına meyilidir. Çünki məhsulların daşınması çətindir, təhlükəlidir. Bunlara nümunə olaraq biz turşular, duzlar, qələvi, mineral gübrələr aid edəcəyik. Üzvi sintez kimyası dedikdə burada da daha çox istehlakçı amili nəzərə alınır. Çünki istehsal olunan məhsul tez bir zamanda onlara paylanır. Karbohidrogen xammalı, spirt və yarım fabrikat hesab olunur. Polimerlər kimyası müasir dövrdə ən aktual kimya sahələrindən biridir. Burada süni və sintetik materiallar eyni zamanda kimyəvi lif hazırlanır. Məişət kimyası isə əczacılıq, təbii ki, inkişaf etmiş ölkələrdə daha yüksək sürətlədir əczacılıq. Məişət kimyası və ətriyyat kimyası kimi sahələr məişət kimyasının tərkib hissəsidir. Yüngül sənaye. Dolayısıyla yüngül və yeyinti sənaye sahələri bunlar da ikinci sektorun tərkib hissəsidir. Yüngül sənaye bilavasitə insanların istifadə etdiyi gündəlik tələbat məhsulları. Bunlara geyim, ayaqqabı, çanta və s. əşyalar, yataq dəstləri, xalça məhsulları istehsal edən qədim sahədir. Yüngül sənayenin üç başlıca istiqaməti var. Bunlardan birincisi toxuculuqdur. Toxuculuqda müxtəlif parçalardan istifadə olunur. Tropik, subtropik enliklərdə pambıq parça. Mülayim enliklərdə kətan parça. Eyni zamanda subtropik mülayim enliklərdə yun parça. Tropiklərdə və subtropiklərdə ipək parça. Həmçinin qeyri toxuma məhsulları və ən əsas xalçaçılıq fərqləndirir. Yüngül sənayedə tikiş sənayesi. Tikiş sənayesində biz nədən danışacaq? Tikiş məmulatlarının istehsalı bəzi hallarda isə
Sülh məmulatlarının təmiri. Söhbət nədən gedir? Belə deyək də, aldığımız son nəsil trikotajlar zədələndikdə biz dərziyə müraciət edir, onları təzədən neyə bilər, tikdirə bilər. Gön dəri sənayesi. Müəllim, bura nə aiddir? Gön dəri sənayesinə mövcud heyvanlar üzərindən çıxarılmış dərinin, dəri xırdavat sənayesində xəz və xəz məhsulları istehsalını, bir də ayaqqabı istehsalını istifadə olunur. Dəri xırdavat sənayesi, məsələn, belə deyək də, pullarımızın qoyduğu pul kisələri dəridən hazırlanmış, kaçlıq da deyə bilərsiniz. Kemerlerin olması. Bəli, kəmərlərin istehsalı. Həmçinin xəz və xəz məhsullarına söhbət nədən gedir? Bu istifadə elədiyimiz paltolarda və ya belə deyək, müxtəlif qutqalardan söhbət gedir də, yəni gödəkçələrdən. Və ayaqqabı. Ayaqqabılar bilirsiniz ki, dəri xammalı ehtiyatından hazırlanırdı və bunlar adlanır gön dəri sənayesi. Yüngül sənayenin əsas tərkib hissəsidir. Yoldaşlar, ikinci sektorun digər bir sahəsi meşə sənayesidir. Meşə sənayesinin başlanğıcını biz birinci sektorda bilirik. Odunçağın tədarük olunması. İkinci sektorda isə meşə sənayesinin iki cür emalından danışacaq. Biri mexaniki emaldır, digəri kimyəvi emaldır. Yəni demək istədiyim nədir? Tədarük olunmuş odunçağı yonularaq ağac halına, taxta şalban halına, faner halına, tara halına, yeşik halına, mebel halına salınması bu mexaniki emal prosesidir. İkinci proses isə kimyəvi emal. Təbii ki, burada kimyəvi məhsullardan istifadə edərək həmin odunçaqdan kağızın, eyni zamanda kartonun, skipidarın, kanifolun, spirtin, boyanın, stelilozun istehsalıdır. Odunçaq tədarükü və ağac emalı sahələrində emal prosesində yaranan tullantılar meşə kimya məhsullarının, məsələn, belə deyim də, istehsalı istifadə olunur. Bura ağac kəpəyindən alınan lövhəni deyə bilərsiniz. Belə deyim, apilkalar sıxılaraq ona müxtəlif kleylər vurulur və preslənir. Nəticədə lövhələr əldə olunur. Meşə sənayesinin yerləşməsi iki əsas şeydən asıldı. Bir, nəqliyyat şəraitində. Bir də xammal ehtiyatların olmasında. Bir də baxaq, niyə görə meşə? Çünki odunçaq kəsildikdən sonra onu zavoda çatdırılması üçün nəqliyyat vacib şərtlərdən biridir. Yolaşar, ikinci sektorun son hissəsi, biz belə deyəcəyik, adlanır qida sənayesi. Yadda saxlayın. Hansı sektor oldu? Qida. Qida sənayesinin tərkibinə nədən danışacaq yoldaşlar? Qida sənayesi əhalinin ərzaqla təmin olunması, o təmin edən sahədir və bu sahəyə tələb olunan xam malı əsasən kənd təsərrüfatı verir. Qida sənayesi sahələrinə görə nələr aiddir? Birincisi, müxtəlif meyvə və tərəvəzlərindən istifadə olan konserv sənayesi. Heyvanlardan əldə olunmuş süd, pendir. Kənd təsərrüfatı bitkisi olan tütündən alınan tütün məhsulları. Yəni bura müxtəlif tütün fermentləmə məhsulları. Heyvandarlıqdan əldə olunmuş ət məhsulları və alkoqolsuz içkilər. Qida sənayesində əsasən undan istehsal olunmuş çörək, çörək bişirmə, şirniyyat və dəni ütmə, dəni bilirsiniz, üzümlük un əldə olunur, makaron istehsalı, bir də üzümdən şərab istehsalı, şərabçılıq. Bunlar qida sənayesinin əsas sahələridir. Və biz burada son olaraq bir ifadəmizi istədik ki, energetika, maşın qayırma, metallurgiya, kimya, yüngül sənaye və meşə sənayesi və son olaraq qida sənayesi. Bunlar iqtisadiyyatın ikinci sektorunu təşkil edir. Üçüncü sektor nədir, gözəl insanlar? Xidmət sahələrini əhatə edən sektor. Son illərdə əsas etibarilə bu sırada öndədirlər inkişaf etmiş ölkələr. Bu sektorun ticarət və nəqliyyat, turizm və rabitə, bank xidmətləri, səhiyyə və təhsil, kino teatr və incəsənət sahələri aparıcı mövqeyə keçib. Bu sahələrdə iqtisadi cəhətdən fəal əhalinin böyük bir hissəsi üçüncü sektorda çalışır deyəcəyik. Belə ölkələrdə sənaye və kənd təsərrüfatında çalışanların sayı azdır. Bunun səbəbi yüksək səviyyəli texnoloji avadanlıqları tətbiq etməklə inkişaf etmiş ölkələrdə ağır ələməyə əsasən aradan qaldırılmışdır. Yoldaşlar, bilirsiniz ki, bütün sahələrdə texnika geniş tətbiq olunur və az material tonlu məhsullar istehsal olunur. Məşhur ölkələr Nepal, Bangladeş, Efiopiya, Sudan, Mozambik, Niger, baxın bu hissədə deyəcəyik, Niger, Gabon,
Malawi kimi inkişaftan geri kalmış ölkələrdə iqtisadi cəhətdən fəal əhalinin 5-20 faizi, yəni çox az bir hissəsi, 5-də bir hissəsi və ya ondan da az. Üçüncü sektorda çalışırlar. Mütləq əksəriyyəti isə birinci sektorda, yəni mineral resurslarının hasilatı, kənd təsərrüfatı və təbii ki, odunçağın tədarükündə çalışırlar. Dördüncü sektor isə inkişaf etmiş ölkələrin də üst pilləsində. İnformasiya sahəsi, elmi tədqiqatları və onların tətbiq yollarını əhatə edir. Yoxsa hazırda dünyada xüsusilə də inkişaf etmiş ölkələrdə iqtisadiyyatın dördüncü sektoru sürətlə güclənməkdədir. Məsələn, biz böyle Kanada, ABŞ, Britaniya, Fransa, Almanya, İtaliya və Yaponiyanın adını seçə bilərik. Böyük yetkiliyi. Yoxsa mövzunun növbəti hissəsi biz qeyd edəcəyik ki, hesab olunur. Maddi və qeyri-maddi istehsal sahələri və onların yerləşmə prinsipləri. Onların yerləşmə prinsipləri. Gəlin nəzər yetirək. Ümumiyyətlə, maddi və qeyri-maddi istehsal sahələri nə deməkdir? Yoldaşlar, hər hansı məhsulun istehsal edilməsi üçün, istehsal prosesi müxtəlif sayda təsərrüfat müəssisələrinə aiddir. Və siz bilirsiniz ki, eyni tələbatı ödəyən müəssisələr təsərrüfat sahələrini yaradır. Eyni tələbatı, belə deyim də, ödeyen müəssisələr nəyi yarattı? Təsərrüfat sahələrini yarattı. Gəlin bir saniye bu xəritəni biraz düzəldim. Aha, baxaq. Deməli, gəlin nəzər edin. Eyni tələbatı ödeyen müəssisələr təsərrüfat sahəsi yarattı. Təsərrüfat sahəsində. Tərkibi və istehsal olunan məhsulların nə qədər mürəkkəbdirsə, istehsal sahələrdə bir o qədər çox sahəli hesab olunur. Bir təyyarənin özü 120 min hissədən və detaldan ibarətdir. Onların hazırlanması yüzlərcə müəssisədə eyni sayda ixtisaslı kadr, həmçinin yoldaşları daim yenilənən texnoloji avadanlıqlar və s. tələb edən mürəkkəb bir istehsal prosesi hesab olunur. Hər hansı istehsal prosesi biz deyəcəyik ki, elektrik enerjisi, nəqliyyat vasitələri və yollar olmadan fəaliyyət göstərə bilməz. Təsərrüfat iki mühim hissəyə bölünür. Bir maddi təsərrüfata, bir də qeyri-maddi. Maddi istehsala gələndə burada maddi nemətləri yaradan və onu istehlakçıya çatdıran bütün sahələrdən söhbət gedir. Yəni, konkret olaraq məhsul təqdim edən sahələrdən söhbət gedir. Bura sənaye, kənd təsərrüfatı, bura tikinti və tədarük sahələri daxildir. Bir də təkrarlayıram. İnsanlara maddi nemətləri yaradıb və istehlakçıya çatdıran bütün sahələr maddi istehsaldır. Bir də təkrarlayıram. Bura aiddir sənaye, kənd təsərrüfatı, tikinti və tədarük sahələri. Maddi istehsalın ən mürəkkəb sahəsi sənayedir. Məhsulun təyin olunma əlamətinə görə iki qrupa bölünür. Sənaye bütün dünya üzrə. A qrupu bura istehsal vasitələrini istehsal edən. Yəni, nəyinsə hazırlanması üçün lazım olan avadanlıqlar özü belə A qrupu ölkələrinin daxilindədir. Yəni, avadanlıqlar istehsalı eyni zamanda buna biz deyəcəyik ağır sənaye adlanır. Ağır sənaye. Ağır sənayenin tərkibinə ikinci sektorda istifadə olunan energetika, yəni elektrik enerjisi istifadə olunan avadanlıqlar, dağ mədənində istifadə olunan avadanlıqlar, maşın qayırma, metallurgiya, kimya və meşə sənayesi daxildir. B qrupu isə bura daha çox istehlak malları, yəni burada bilavasitə əhalinin istifadə etdiyi məhsullar, gündəlik məhsulları istehsal edən sahələrə aiddir. Ən əsas da ikinci sektorun son hissəsində qeyd elədiyimiz yüngül və yeyinti sənaye sahələri aiddir. Dolayısıyla istehsal xüsusiyyətlərinə görə sənaye iki hissəyə bölünür. Hasilat sənayesi, xam malın çıxarılması və emal sənayesi, xam malın emalı. İnkişaf etmiş ölkə, inkişaf üzrəsən, etməkdə olan ölkələr, yəni Latin Amerikası, Afrika və Asiya ölkələrinin əksəriyyəti. Hasilat sənayesi ilə inkişaf etmiş ölkələr, ABŞ, Kanada, Qərbi Avropa, Yaponiya, Cənubi Koreya kimi ölkələr isə emal edilir sənaye ilə fərqlənirlər. Yoldaşlar, biz bilirik ki, elmi texniki inqilab dövründə hasilat sənayesinin rolu azalır. Çünki hazırda bu sahə dünya sənaye məhsullarının cəmi 10%-ni verir. Bu sahə istehsalın xammaldan asılılığının azalmasıyla həmçinin təbii xammalların tədricən kimya sənayesinin hesabına süni və sintetik xammalla əvəz edilməsi ilə əlaqədardır. Dolaşar heyvanda üzr istəyirəm. Belə deyək də, hasilat sənayesi istehsalın yerləşməsinə müəyyən dərəcə təsir edir. Elmi texniki inqilab dövründə
Söhbət nədən gedir? Müasir texnika texnologiyanın ixtira olunduğu bu dövrdə emal sənayesinin sahə və ərazi quruluşuna əsaslı dəyişikliklər baş verir. Bu da özünü maşın qayırma, elektroenergetika və kimya sənayesini digər sənaye sahələrinin nisbətən daha güclü inkişaf etdirmişdir. Yoldaşlar, yadda saxlayırsınız ki, Azərbaycanın təsərrüfatının sahə strukturuna baxdıqda birinci yeri 33,7% sənaye, ardınca biz qeyd edəcəyik ki, İkinci yerdə sosial xidmətlər 20,2%-lə. Üçüncü yerdə biz qeyd edəcəyik ticarət 11,5%-lə. Dördüncü yerdə biz qeyd edəcəyik yoldaşlar kənd təsərrüfatı 9,7%-lə. Eyni zamanda biz danışacağıq yoldaşlar, deməli tikinti sənayesi 7,7%-lə. Nəqliyyat 7,1%-lə. Rabitə xidmətləri 2%-lə, turizm 1,2%-lə fərqləndirilir. Vergilər isə 6,9%-a malikdir. Yaranma vaxtına görə sənaye sahələri özü 3 yerə bölünür. Köhnə, yeni və ən yeni sənaye sahələri. Yoldaşlar, köhnə sənaye sahələrinə aid daş kömürü hasilatı, metallurgiya, gəmi qayırma, toxuculuq, lokomotiv və vaqon istehsalı. Bir də təkrarlayıram. Köhnə sənaye sahələrinə aiddir. Kömürün hasilatı, metallurgiya, gəmi qayırma, toxuculuq, lokomotiv və vaqon istehsalı. Yeni sənaye sahələrinə bunlara avtomobil qayırma, alüminiyumun əridilməsi, təyyarə istehsalı aiddir. Ən yeni sənaye sahələrinə isə bura mikro elektronika, hesablama və kompüter texnologiyaları, robot qayırma və biotexnologiya aid edilir. Dolayısıyla qeyri-maddi istehsal dedikdə nə başa düşürük? Qeyri-maddi istehsal. İnsanların mənəvi tələbatını təmin edən sahələr. Bura daha çox səhiyyə, təhsil, elmi tədqiqat, mədəni maarif, idman, incəsənət, istirahət, turizm, mənzil, kommunal xidmətləri, məişət xidmətləri, dövlət idarələri, nəqliyyat, rabitə, ticarət, ictimai asayişin mühafizəsi daxildir. Gözəl insanlar, fikir versəz, qeyri-maddi istehsal sahələri istehlakçılara nəsə tək belə deyim də məhsul önərmir. Sadəcə olaraq onlara xidmət sahələri təklif edir. Maddi və qeyri-maddi istehsal sahələrinin əhalinin tələbatını xidmət edən sahəsi xidmət sahələrini əhatə edir. Yəni söhbət nədən gedir? Yoldaşlar, xidmət sahəsində hər hansı maddi məhsul istehsal edilmir dedik. Yəni istehlakçı məhsul təqdim olunmur. Xidmət sahələri, infrastruktur xidmətləri, fərdi və işgüzar xidmətlər, bir də sosial xidmətlərə bölünür. Təkrarlayıram, fərdi xidmətlər, işgüzar xidmətlər və sosial xidmətlər. Bunu necə başa düşək? İnfrastruktur xidməti nə deməkdir? Yoldaşlar, infrastruktur xidməti sənayenin inkişafını, istehsal prosesini tənzimləməkdən üzəri göstərilən xidmətlərdir. Bunlara nə aiddir? Nəqliyyat, rabitə, elektrik, su, qaz təchizatı, təmir və anbarlar. Məlum, Mən məndə anladım. diaqram var. Bunu atarım çəkib. Bəli, buna biz dedik, belə deyək, infrastruktur xidmətləri. Yoldaşlar, fərdi xidmət nəyə deyirlər? Bizlər hər birimiz bir fərdik. Əhalinin fərdi olaraq məişət tələbatını ödəmək üçün göstərilən xidmətlərdir. Nələr aiddir, nəzər yetirək? İstirahət və əyləncə mərkəzləri. Bizə fərdi şəkildə xidmət. Bərbərxana, dərzi xidmətləri, paltarlarımızın tikilməsində, kimyəvi təmizləmə, paltarlarımızın təmizləməsində, mühafizə xidmətləri, şəxsi mühafizələrdən söhbət gedir. İşgüzar xidmətlər nə deməkdir? İşgüzar xidmətlər. Bilirsiniz ki, bizim hər birimiz həm də müəyyən qədər məhsul istehsalçısıyıq. İstehsalçının təsərrüfat fəaliyyətinin səmərəliliyinin artırılmasına xidmət edir bu işgüzar xidmətlər. Məsələn, bizim işimizi asanlaşdırmaq üçün bank marketinqi, reklamlar, hüquq məsləhətxanaları fəaliyyət edir. Bunlar edilir işgüzar xidmət. Sosial xidməti isə əhalinin yaşayışı üçün lazım olan zəruri komponentlərin ödənilməsinə xidmət edir. Bura təhsil, səhiyyə, idman, mədəniyyət və sahələrə olan tələbatların ödənilməsinə xidmət edir. Dolayısıyla inkişaf etmiş ölkələrdə, yəni ABŞ, Kanada, Qərbi Avropa və Yaponiyada yadda saxlayırsınız ki, xidmət sahələrində çalışanlar daha çoxdur. Əhalinin gəlirlərinin yüksək olması ilə əlaqədar.
Maddi ve qeyri-maddi istehsal sahələri müxtəlif ərazilərdə müəyyən prinsiplər əsasında yerləşdirir. Gəlin bunlara nəzər yetirək. Ümumiyyətlə, burada ən başlıca səbəbi mən sizə deyim, ondan sonra məntiqini öz növbəsində tutacaq. Bir istehlakçı kimi yanaşmayın əsas. Siz məhsulu daha ucuz, daha maksimum keyfiyyətli istehsal eləməyə çalışırsınız ki, onu normal qiymətə sataraq daha çox gəlir əldə edə biləsiniz. Yəni burada işin əsas mənası, əsas mahiyyəti istehsal prosesində məhsul vahidinə çəkilən xərcləri minimuma endirməkdir. Yəni qısacası məhsulun maya dəyərini aşağı eləməkdir. Yoldaşlar, müəssisələr yerləşdirilməsi zamanı həm təbii amillərə, həm iqtisadi amillərə, eləcə də ərazidə əhalinin sıxlığının təsirini nəzərə alır. Müəssisələrin düzgün yerləşdirilməsi istehsal olunan məhsulun birbaşa maya dəyərinə təsir edir. Maya dəyəri nə deməkdir? Hər hansı məhsulun istehsal edilməsinə və daşınmasına çəkilən xərclərə maya dəyəri deyilir. Dolayısıyla məhsulun satış qiyməti nizamlanmış qiymətlər sisteminə əsaslanır və qiymətlər sisteminin formalaşmasında məhsul istehsalı üçün xam mal və detalın alınması, eyni zamanda əmək haqqının, yəni o istehsalına çəkilən xərcin ödənilməsi, həmçinin məhsulun istehsal olunduğu binanın xərcləri, bura binanın vergisi, işığı, istilik və su təchizatı vəsairə, gəlirlərin bölüşdürülməsi və işçinin sosial müdafiəsinə çəkilən xərclər nəzərə alınır və sonunda məhsul qaydına əlavə olunur. Buna digər məhsulun maya dəyəri. Yoldaşlar, müəssisələrin düzgün yerləşdirilməsi məhsulun maya dəyərinə təsir edən mühüm amildir dedik. Filizdən danışdıq, filizlərdən. Yəni metallurgiyadan. Filizin tərkibində metalın miqdarı az olduqda saflaşdırma tələb olunur. Yəni qarışıqlıqlar da, belə deyək, çox olduqda isə saflaşdırma prosesi həmin ehtiyatın çıxarıldığı həyata belə deyim də həyata keçirilməlidir. Çünki əgər bir filizin tərkibi çatıbsa və həmin o filizin tərkibində qarışıqlıqlar azdırsa, onu daşımaq sərfəli deyil. Çünki saflaşdırma zamanı xeyli miqdarda tullantı yaranır. Dolayısıyla filizi kənara daşımaq üçün daha çox nəqliyyat xərcləri tələb olunur. Ona görə də müəssisələrin yerləşdirilməsi daha çox filiz faydalı qazıntılar. Mineral ehtiyat mənbələrinə, yəni xammaldan yaxınlıq prinsipi əsas götürür. Saflaşdırılmış filizlərin əridilməsi və ondan metal külçələrinin hazırlanması digər müəssisələrdə həyata keçirilir. Belə müəssisələr metallurgiya zavodlarıdır. Yoluşa, əlvan metalın əridilməsi prosesi çoxlu elektrik enerjisi tələb edir. Çünki alüminium sənayesinin tərkib hissəsidir. Ona görə də belə müəssisələr ucuz elektrik enerjisi mənbələrinə yaxın yerləşdirilir. Bu enerji amili məhsulun daha ucuz başa gəlməsinə imkan verir. Yoldaşlar, istehsal müəssisələrinin yerləşdirilməsində ərazinin həm də təbii, belə deyək ki, şəraiti mühüm rol oynayır. Düşünün, siz faydalı qazıntıların çıxarıldığı mənbələrin iqlim şəraiti onların maya dəyərinə birbaşa təsir göstərir. Əgər daimi donuşluq bölgəsidirsə, isti quru ərazidirsə, burada məhsulun maya dəyəri artır. Yoldaşlar, onlar emal prosesi isə əsasən xüsusi binalarda yerləşir. Belə müəssisələrin yerləşdirilməsi ərazinin iqlim şəraiti deyil, relyef amili daha mühüm rol oynayır. Yadda saxlayaq yaxşı. Belə deyək, istehsal sexləri, anbar və əlavə və yardımcı binaların belə deyək, tikintisi üçün geniş və düzən ərazinin olması vacib. Ümumiyyətlə siz bilin ki, tikinti üçün yollar, hammal və detallar, su, qaz kəmərləri, elektrik xətləri əsas şərtdir. Yavaşlar, bilirsiniz ki, istehsal üçün belə deyim, vacib detalların müəssisəyə gətirilməsi və ya hazır məhsulların daşınması üçün nəqliyyat magistralları tələb olunur. Bu da bizim nəqliyyat amilimiz. Yavaşlar, təsərrüfat müəssisələrinin yerləşdirilməsinə təsir amillərdən biri də işçi qüvvəsi hesab edilir. Müəssisələr işçilərin ixtisas, belə deyək ki, təcrübəsinə, eyni zamanda yadda saxlayırsınız ki, cinsi tərkibinə görə də müxtəlif tələblərə malik olurlar. Məsələn, dəqiq maşın qayırma sahələri, dəqiq maşın qayırmadan söhbət gedir. Biz bayaq bu haqda danışdıq. Dəqiq maşın qayırmada bilirsiniz ki, elektrotexnika, cihaz qayırma, robot qayırma və elektron hesablayıcı maşınlar istehsal olunduğu üçün daha çox yüksək ixtisaslı kadrlar tələb edir. Yüksək ixtisaslı kadrlar da əsasən iri şəhərlərdə məhsullaşır. Yüngül və yeyinti sənaye müəssisələrinə gələndə əsasən qadın əməyi tələb olunur. Çünki niyə?
Belə müəssisələrin əksər hallarda şəhərlərdə, yəni iri şəhərlərin ətrafında yaşayış massivlərinə daha yaxındır. Bu həm də yüngül və qida sənayesinin ekoloji cəhətdən daha təmiz olması ilə əlaqədardır. Ərzaq sənayesinin bəzi sahələri, məsələn burada biz nədən danışacağıq? Meyvə konservi, şəkər, şərab və balıq konservi. Meyvə konservi, şəkər, şərab və balıq konservinin istehsal olunduğu xam mallar uzaq məsafələrə daşındığı zaman xarab ola bilir deyə, birbaşa xam maldan asılı olduğuna görə onların yerləşdirilməsinə xam mal amili əsasdır. Yadda saxlayırsınız ki, quşçuluq sənayesi də şəhər əhalisinin təmin etdiyi üçün belə deyim də, iri şəhərlərə yaxın yerləşdirilir. Məsələn, Azərbaycanın Bakı şəhəri ətrafı. Yoldaş şəhər. Birbaşa xam maldan asılı olduğuna görə dedik ki, daha doğrusu quşçuluq məmulatları taxıl əkinlərinə yaxın yerləşdirilməsi isə yem bazasına yaxın olması deməkdir. İstehsal müəssisələri yerləşdirilərkən ekoloji amilin vacibliyi mühüm şərtdir. Bunu yadda saxlayaq. Havadır, torpaqdır, eyni zamanda suyu çirkləndirən müəssisələrin yerləşdirilməsi zamanı onların təbiətə və insanların sağlamlığına vura biləcəyi zərər mütləq nəzərə alınmalıdır. Dolaşar, siz bilirsiniz ki, təsərrüfat sahələrinin yerləşdirilməsinin iqtisadi coğrafi mövqeyinin rolu böyükdür. İqtisadi coğrafi mövqe nə deməkdir? Müəssisənin nəqliyyat magistralına, enerji və su mənbələrinin yaxınlığıdır. Xidmət sahələrinin yerləşdirilməsi zamanı əhalinin məskunlaşması nəzərə alınır. Siz bilirsiniz ki, ən iri şəhərlərdə, belə deyək, müəssisələr ən iri şəhərlərdə yaradılır. Kənd təsərrüfatının ayrı-ayrı sahələrinin inkişafı və yerləşdirilməsi təbii şərait amillərindən, yəni asıldır, iqlim, relyef, torpaq ehtiyatı və su ehtiyatlarından bilavasitə asılıdır. Bəzi sahələrdə xeyli sayda işçi qüvvəsi tələb etdiyinə görə onların yerləşdirilməsində əhalinin sıx məskunlaşması nəzərə alınır. Yoldaşlar, yer kürəsində əkinçiliyin coğrafiyası ilk növbədə aqroiqlim ehtiyatlarının paylanmasından asılıdır. Yəni torpaq örtüyündən asılıdır. Yadınıza gəlirsə biz kənd təsərrüfatında daha doğrusu biosfer kəsimində bəzi bitkilər haqqında məlumat vermişdik. Pambıqdır, çəltikdir, tərəvəzdir. Bunlar yüksək miqdarda istilik tələb edən bitkilərin olması ilə əlaqədar olaraq bu bitkilər becərilməsində relyef amili də mühüm şərtlərdən biridir. Çünki hündürə doğru bilirsiniz, istilik azalır. Onlar əsasən düzənlik ərazilərdə əkilir. Yadda saxlayaq. Əkinçiliyin inkişafında nəzərə alınan amillərdən biri əraziyə düşən atmosfer yağıntılarının miqdarıdır. Yəni söhbət nədən gedir? Çay, katan, cud, şəkər qamışı, pambıq kimi bitkilər suya daha çox. Bostan, üzüm, bu bitkilər isə az tələbkardır. Çünki quraq rayonlarda bitə bilir. Yağıntılar kifayət qədər olduğu ərazilərdə bitkilərin suya olan tələbatı təbii yolda ödənildiyi üçün biz buna deyirik dəmiyə əkinçiliyi. Amma dəmiyə əkinçiliyi əsasən dağlıq ərazilər və mülayim iqlim qurşağı üçün səciyyəvidir. Quraq ərazilərdə bitkisilik suvarmaya əsaslanır. Bir ərazi oğlanda məsələn. Suvarma əraziyə düşən yağıntının illik rejimindən asılıdır. Məsələn, Azərbaycan Lənkəran oğlanı misal götürsə, Azərbaycan ən çox yağıntı alan ərazilərdən biridir. Lakin yağıntı ilin soyuq dövründə düşür deyə orada mütləq suvarma tələb olunur. Bir ərazi oğlanda bütün il boyu suvarma tələb olunur. Yoldaşlar, quraq ərazilərdə bitkisilik suvarmaya əsaslanır. Suvarma əraziyə düşən yağıntının indiki rejimindən bir asılıdır. Əkinçilik, tərəvəzçiliyin sahəsi şəhər kənarlarında yerləşdirilir. Yəni söhbət nədən gedir? Əkinçiliyin tərəvəzçilik sahəsindən gedir ki, o şəhər kənarında yerləşdirilir. Bu sahənin köməyi ilə ilin soyuq dövründə belə şəhər əhalisi tərəvəzə olan tələbatını istixanaların hesabına ödəmək mümkündür. Yoldaşlar, kənd təsərrüfatının digər sahəsi olan heyvandarlığın da biz qeyd edəcəyik ki, bəzi sahələr əsasən təbii şərait amilindən asılıdır. Bunlara nə aiddir? Bilirsiniz, heyvandarlıqda var sütlük ətlik istiqamətli maldarlıq. Aqrar sənaye rayonlarındakı fermalarda ətli və ətlik istiqamətli maldarlıq isə otlaq sahələrin rayonlarında yerləşir. Arıçılıq özü dağlıq ərazilərdə, subalp alp çəmənliklərində, qoyunçuluq isə əsasən dağlı, quru, yarım səhra və səhra belə deyim, iqlim şəraitində yayılmışdır. Yoldaşlar, balıqçılıq dəniz sahili boyu rayonlarda, eyni zamanda çay, təbii və süni göllərdə inkişaf etdirilir. Donuz və quşçuluq sahələrinin yerləşdirilməsi isə iri yaşayış məntəqələrinin mövcudluğunun nəzərə alınmasıdır.
Niye? Çünkü siz bilirsiniz ki yollaşlar iri yaşayış mentedelerinde tullantı ehtiyatı artırdı. Bu da donuzçuluk için ve kuşçuluk için təbii yem bazasını təşkil edirdi. Tullantılardan qidalanabilirdi. Belə. Bu oldu bizde yoldaşlar mövzunun evveli. Söhbət neden getdi? Biz bu mövzuları tabii ki xırda yazdık. Bu hala ki dünya belə deyək, iqtisadiyyatına giriş hesab olunur. Dünya iqtisadiyyatında biz keçdik təbii resursların onların təsərrüfatı əhəmiyyəti. Bir hala ki giriş idi biz dedik. Bundan əlavə biz sizinlə qeyd elədik. Deməli, təsərrüfatın sahibi quruluşunu, yəni dört sektordan danışdıq. Eyni zamanda biz sizlə maddi və qeyri-maddi hesab elədiyimiz istehsal sahələrini və onların yerləşdirilmə prinsiplərinə baxmış olduq. Yoldaşlar, növbəti dərsimizdə biz elmi-texniki inqilab dövrünün təsərrüfatın strukturundakı dəyişikliklərdən, ondan sonra isə dünya təsərrüfatı və istehsalın təşkili formalarından və dünyanın hasilat və emalıcı sənaye sahələrindən bəhs eləyəcəyik. Aydın oldu, bu belə. Sualı olan var mı özü ilə bağlı yoldaşlar? Yoxsa yetinleştirmek tekrar boşluğa suallara bakalım. Böyle. Zahmet olmasa tekrar boşluğa